Çinin Şilin eyaletinin şimal şərqində daşqınlar nəticəsində azı 14 nəfər ölüb, bir nəfər itkin düşüb. Bu barədə Çin Mərkəzi Televiziyası məlumat yayıb. Yerli hakimiyyət orqanları əhalinin zərər çəkmiş ərazilərdən təxliyəsini davam etdirir. Ordu xilas etmə işlərinə cəlb olunub. İtaliyanın Sardinya adasının şimal şərq və cənub sahillərində isə meşə yanğınları baş verib. Bölgədən ümumilikdə 600 nəfər təxliyə edilib. Adada irili xırdalı 42 yanğının baş verdiyi və onlardan 12-sinin əhatə dairəsinin genişləndiyi bildirilib. Bölgədə nəqliyyatın hərəkəti iflic olub. Alovun ram edilməsi üçün əraziyə mülki müdafiə qüvvələri, həmçinin yanğın söndürən təyyarə və helikopterlər cəlb edilib. Adada hökm sürən küləkli hava şəraiti yanğınların söndürülməsinə mane olur.